Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görürmələr. İstiqlal gündəlik xəbərlərini görüşünlərini qarşı alımız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtifədəki ən mühim xəbərlərini huzurla sunumuz. Qınamsızlıq qıtınlar, ekranımız olsun. Amerika Xitayğa qarşı yadro qoral siyasətigə tüzdüş kürgüzgən. Amerika Xitayğa taqabıl duruş üçün yadro qoral strategiyası qollanmasığı tüzdüş kürgüzgən bolub, bununğa narazılıq bildirgən Xitay Amerikanın öz mənfəəti üçün bahanı izdəyətqanlıqını dəva qıldı. New York vaqt kezdi 20 avqust elan qılğan bir maqalədə Prezident Joe Biden'nin bu yıl 3-cü ayda intayın məxbi bolğan Amerika yadro siyasətini təsdiqləğanlıqını aşkarlığan. Maqalədə eytilişçə, Amerika hökuməti yadro qorallarını işiltiş qollanmasını məxbi halda tüzətkən bolub, qollanmada Xitayının hərbi tayyarlıqını küçəytkənliki, Xitay, Rusiya və Şimali Koreya otdırısıdə yadro həmkarlıqının xəvub gəldirdiğanlıqı tilgə eylinğən. Xəbər aşkarlanğandan kiyin, Xitay dərhal inkas qaytırğan. Maqalədə eytilişçə, soğuk münasibətlər urışıdan buyan Amerika şəkilləndirgən çəkləş strategiyası əslində Rusiyaya qaratılğan bolub, növbətdə bu strategiya Xitayının tez sürətdə hərbi tayyarlığını küçəytiş hərəkətiga mərkəzləşgən. Onundan başqa Xitay, Rusiya və Şimali Koreya otdırısıdakı mümkin bolğan yadro həmkarlığı Amerikanın 2000-ci illik nusxadakı strategiya qollanmasıda tilgə elinmagan bolub, aldınqı nusxasıdə bolsa faqat Xitayla ayrım tilgə elinğan. Fransiya Dünya Gazetesinin analiz qilishicha Amerikanın yadro strategiyası yönelişinin özgürüşü hayran qalarlıq emas ikən. Növbette Xitay ən tövən çektiki yadro təhdid siyasetini yol qoygan bolub, yetekçi ideyası çeklik yadro qoralı bilen rəqibinin asaslıq şəhər mərkəzlərgə zərbi beriş, ya ki rəqibinin tüncü hücumuqı qaytırma zərbi beriş iqtidarıqı iqi buluş arqalıq rəqibini qorqutuş ikən. Xitay yadro qoralını aldın işildişini təşəbbüs qılmaydıqallıqını, həm də yadrosuz dövlətlərgə qarşı yadro qoralı işildişini mə təşəbbüs qılmaydıqallıqını dava qılıb kəlməkdə. Növbətdə Xitayının bildirişçə yadro oqbeşi nisbətən az, təxminən 200 dana bolub, Fransiya bilən asasən oxşas sandı ikən. Amma növbətdə Xitaydakı bu xil muqim vəziyyət özgərgən bolub, 2022-ci ildəki süni həmra sürətləri Xitayının qıtələr ara baş qurulduğun bombadan 300-ni oğrullaşdırıqla buladığan bir qançı quyub beri süpisi quruvatqanlıqını görsətgən. Keyinki vəziyyət texamı kəskirləşkən bolub, 2023-ci ili 10-cı ayğı kəlgəndə Amerika Dövlət Müdafiə Ministerliqi Xitay Armiyasının hərbi küçü doğrusudaki yıllıq dokulatıda Xitayının işlətkili buladığan 500 dana yadro oqbeşiqi iqi bolğanlıqını mölçərləgən bolub, sani qısqığını 3 yıl işçidə bir həssi köpəygən. New York vaxt gəlsinin xəbirdə aşkarılınışçə, Amerikanın məxbi strategilik planının ikinci qısımıda Xitayının yadro qoral ambirini ayırıb düşünüşki bolmaydıqanlıqı tilgə ilinğən bolub, Amerikanın yadro qoralı qayıl qılış lahisi çoxum Xitay, Rusiya və Şimali Koreya otdırısıdaki mümkün bolğan həmkarlıqını nəzərdə tutuşu kerak ikən. Tədqiqatçılarının bildirişçə, burun Amerikanın rəqiblərinin yadro təhdidini birlikdə işildib, Amerikanın qoral yaraqlarıqı təqabül duruş ihtimallıqı ancı yuqur əməs ikən. Amma Rusiya bilən Xitay otdırısıdaki tiz sürətli tərəqi qılıvatqan həmkarlıq münasibəti, həm də Şimali Koreya və İranın Rusiyaya Ukrayna uruşidə işildişi üçün adətdiki qoral yaraqlarını təminləşi Amerikanın qarışını tübdün özgərdgən. Növbətdiki yeni xırıs bolsa Amerikanın yadro qoral rəqibləri otdırısıdaki həqiqi həmkarlıq hətta birləşiş ihtimallıqı ikən. Uyğur vəkili İslam dünyası yaşlar uçuruşçıda Şərq Türkistan məsələsini tunuşdurdu. Xalqara Şərq Türkistan Təşkilatlar Birliginin İslam Dünyası Alaqı Münasibət Məsuli Muhammed Əmin Uyğur, Marakeşdə eçilğən İslam Dünyası Yaşlar Akademiyası uyuşturğan İslam Dünyası Yaşlar Uçuruşçıqı qatnaşdı. İslam Dünyası Yaşlar Uçuruşçı yığını 25 avqust başlanğan bolub, Uyğurlarga vakalətən yığınğa iştirak qılğan Muhammed Əmin Uyğur, Marakeşdə hakimiyyət yürgüzüvatqan Adalet ve Terakkiyat Partisi'nin baş katibi, İcraiye Komitesi'nin reisi, parlament azaları, siyasi şahıslar ve yukarı derecelik hükümet emeldarları, şunlaklı Mauritaniya ve Kamerun kadarlık devletlerden gelgen siyasetçiler ve yaş vekiller bilen körüşken. Yığın davamında Muhammed Emin Uyghur Şarkı Türkistan'ın növetteki vaziyetini tanıştırgan bulup, Arap İslam dünyasında Şarkı Türkistan meselesini kün tertipke keltiriş meselesi müzakere kılıngan. Bunun başka Muhammed Emin Uyghur 3 yıldan beri Marrakeş'te günahsız tutup durulubatkan İdris Hasan'ın kuyup bir iş talep kılıngan mektup ve hüccetlerini Marrakeş Padişahı'yı yetküzüşü üçün alakadar mesullarına tapşırgan.
Muhammed Emin Uyghur yig'ilishga ishtirok qilish jarayonida yana Marokash Adolat va Taraqqiyot partiyasining bosh raisi Abdullah bin Kiranni ziyorat qilgan bo'lib, uningga Sharq Turkistonning navbatdagi vaziyatini tanishtirgan. Abdullah bin Kiranni Sharq Turkiston da'vosining kuchlik kun tartibga kelishini qo'llaydiganligini bildirgan. Muhammed Emin Uyghur bugun yana Marokashning sobiq aloqa ministri doktor Habib Shobani bilan ko'rishib, Sharq Turkistonda davomlashayotgan irqiy qirg'inchilikni tanishtirgan va Marokash tarat qo'llarida Sharq Turkiston masalasini kun tartibga keltirish haqida fikrlashgan. 7-nji navbatlik Hurra Lonqisi futbol musobaqasi muvaffaqiyatlik oxirlashdi. Istanbulda 12 avgustdan 24 avgustgacha davomlashgan 7-nji navbatlik Hurra Lonqisi futbol musobaqasi muvaffaqiyatlik oxirlashdi. Sharq Turkiston tantarbiya va taraqqiyot jamiyati o'rinlashtirgan mazkur musobaqaga jami 12 komanda qatnashgan bo'lib, har qatimliq musobaqalar Uyg'ur tomoshabinlarining olqishlari va madadlari bilan qizg'in kayfiyatda davomlashdi. 2 hafta davomlashgan guruhi musobaqalari va shallash musobaqalaridan keyin Aynak komandasi bilan Bug'ra komandasi 3-likni talashishga, Eli Mashrab komandasi bilan Oqo Uyg'ur komandasi chempionlikni talashishga tanlandi. Natijada Bug'ra komandasi 3-likka, Eli Mashrab komandasi 2-likka erishdi. Oqo Uyg'ur komandasi 7-nji navbatlik Hurra Lonqisi futbol musobaqasining chempioni bo'ldi. Musobaqadan keyin tashkilot mas'ullari, jamoat arboblari komanda a'zolariga mukofot tarqitib berdi. Musobaqaning chempioni Oqo Uyg'ur komandasiga lonqa medal va 12 ming lira naqd pul mukofot berildi. 2-likka erishgan Eli Mashrab komandasiga lonqa medal va 8 ming lira naqd pul mukofot berildi. 3-chi bo'lgan Bug'ra komandasiga lonqa medal va 6 ming lira naqd pul mukofot berildi. Undan boshqa bir qism mahirlarimi ayrim mukofotlangan bo'lib, Aynak komandasidan Sardar bu yillik munavvar futbolchi, Eli Mashrab komandasidan Mustafa Munavvar Vartar, Oqo Uyg'ur komandasidan Abdurahman Munavvar yosh futbolchi, Tug'uluq komandasi bo'lsa Munavvar yangi komanda bo'lib baholandi. Istanbulda Uyg'ur mahalla o'yinlari faoliyati o'tkazildi. 25 avgust Istanbulning Zeytinburnu rayonida Uyg'ur mahalla o'yinlari ko'ngil ochish faoliyati o'tkazildi. Faoliyatni Sharq Turkiston Nuzugum kultur va oila jamiyatining yoshlar guruhi tashkillagan bo'lib, Kazim O'zalib boshlang'ich maktabiga o'rinlashtirilgan mazkur faoliyatga bolalar va ota-onalardan bo'lib 1000dan ortiq kishi ishtirok qildi. Bolalar har xil Uyg'ur mahalla o'yinlari o'ynab qong'ichi ko'ngil ochgan bo'lib, ziyoratimizni qabul qilgan bolalar va ota-onalar faoliyatning intayin ahamiyatli bo'lganligini, o'smirlar unutishga boshlagan Uyg'ur mahalla o'yinlarini qayta eslaganligini, bolalarning Uyg'ur mahalla o'yinlarini o'ynab nihoyatda xushal bo'lganligini bildirishdi va shundaqla bu xil faoliyatni doim o'tkazib turishni umid qilganligini ta'kidlashdi. Bu qatimliq faoliyatda bolalar chambar, chimchiq, dumdum, qo'lda yip elish, beshtosh, ushq etish, uch bug'um, yog'och odam, to'rt quloq, 9 oy, 8 oy, tapkuch, chamg'ur yulish, lag'man, arg'amchi sakrash, rezinga atlash, sho'l darya, vijildoq, oq terak, ko'k terak, qora qushlarim, do'ppi talishish, yig'liq tashlash, gagar kaltak qatorliq 30 dan ortiq Uyg'ur an'anaviy o'yinlarini o'ynadi. Nuzgum jamiyatining raisi Munavvar o'z Uyg'ur xonim bu vaqt ziyoratimizni qabul qilib, Uyg'ur mahalla o'yinlari faoliyatini tashkillashning maqsad nishonlari, farzandlarni tarbiyalashdagi ahamiyati, bundan keyin qandoq davomlashadiganligi haqidagi savollarga javob berib, Sharq Turkiston Nuzgum kultur va oila jamiyati yetim va tul ayollarni moddiy ma'naviy jihatda qo'llab, yordam qilib kelayotgan bir jamiyat. Jamiyatimiz ilgari tarmoqimiz Tangnuri ona til maktabida mahallamizdagi bir kun faoliyatini tashkillagan edik. Navbatda biz bola muxbirlar programmasini davom qilyapmiz. Jamiyatimizning g'oyasi Uyg'ur farzandlarini diniy e'tiqodi va milliy madaniyatini saqlashga ahamiyat beradigan qilib yetishtirishdir. Xalqimizning nurg'ulligan isil an'anaviy o'yinlari bor bo'lib, bu qatim jamiyatimizning yoshlar guruhi ana shu isil an'anamizni xalqimiz bo'libmi farzandlarimizga aslitish maqsadida bu faoliyat ni tashkillidi dedi. U mazkur faoliyatning bundan keyin ham davomlashadiganligini ilova qilib, bu faoliyatning Sharq Turkiston mustaqillik da'vosida muhim roli bor bo'lib, Uyg'ur mahalla o'yinlarining ko'p qismi farzandlarimizning birlashib va hamkorlashib o'yin o'ynashini ta'kidlaydi. Bu farzandlarimizga har qanday ish qilganda birdek kuch chiqargan ishning muvaffaqiyatlik bo'ladiganligi, hamkorlashish va moslashishni o'rgatadi deganlarini ta'kidladi.
Hürmetli görmelerimiz, şuna kalıp bugünkü haberlerimiz müşahede ahırlaştı. İnşallah etki programımız görüşürüz. Aman bu başlar. Selamun Aleyküm ve Rahmetullah.